Herkese selam arkadaşlar. Bəli, bugün Yunus'u çekirik yemek videomuzu. Yemek yok, şirniyat çekirik. Sona xanım önlüğünü giyindisə bilirsiniz ki nə gəlir? Yemek videosu gəlir. Bəli, şef Sona yine iş başındadır. Anne kız oturmuşduq evdə. Baxdıq ki darxırıq. Neyiniyək? Yine bir şey hazırlayaq. Bir de ki uşaqlar, siz bizim short videolarımızda da görürsünüz ki Sona'la Yunus hər həftə məktəb arası dərslərini evdən aparırlar. Yəni çörək arasıdır, şirniyatdır, ləpəsidir. Hər gün fərqli şeylər qoyuram ki dərsdə yesinlər. Hazırlıqdan sonra. Bugün də bazar günüdür, həftə sonudur. Ona görə dedik ki məktəbə aparacağımız şirniyatları özümüz düzəldək. Sonra xəmir hazırlamışıq. Ondan da minik pizzalar edəcəyik. Bir də pide edəcəyik. Saçkalı pide. Hə, hamısını. Sən hamısını qaba tök. Mən şeydən qorxuram. Mən izləyənlər görəndə mənə deməsinlər şef Sona. Sonra deyim mən şef Sona olmaq istəmirəm. Sonra sən peçenləri qaba tök. Hə, demək ki biz minik pizzalar edəcəyik. Bundan sonra bir də minik saçkalı pidələr eləyəcəyik. Görəcəksiniz çox kolay bir şəkildə olur. Siz də hələ hamısını tökəyib yox, o doğraya bilir. Özünüz də bəyənəcəksiniz. Çox qəşəngdir. Deməli nə var? Petibör petenyamız var burada. Biraz sonra şey elə əllərinlə qır. Onları qır ki, qoy qapağını örtəndə qıra bilsin. Petibör petenyamız var. Hardasa 200 qrama yaxın. Burada nə var? Kərə yağı, süt, 2 xörək qaşığı da pesok var. Pudra şəkəri də vura bilərsiniz pesok yerinə. Bunun bir başqa reseptini də bilirdim mən. Orada da malakonla qatlaşdırmış südlə olurdu. Bir dəfə də inşallah o resepti sizin üçün hazırlayarıq. Deməli süd var. Bir də əlavə belə bir süddən birazcık gətirdim. İşte qatı olsa, indi bunu da az tökəcək ki çox duru olmasın. Hazırladığımız minik yumru topları gördüğünüz bu renkli şəkərlərə belə yuvarlayacaq. Üstlərində bunlar olacaq. Üst hissəsində. Sonra afiyetlə nuş edəcək. Amma öncəliklə soyuducuda saxlayacaq. Tam özünü tutsun. 1-2 saat sonra nuş edəcək. Yəni Yunusla atası gələndə ona sürpriz edəcək. İndi onun qapağını taxsına. Yox, hələ onu tök. Birinci o yardım edim sən. Hə, qoy. Yan üstə qoy, sonra fırla. Biraz belə qoy. Dayan. Okay. Dayan. Yardım edim. Yardım. Sonra sən biraz əyri qoy da. Hə, belə qoy. Ay Sona. Belə? Ay ürəyim çəkildi. Hə, güzel. Taxladı toqa. Toz oldu. İndi aç qapağını. Derim. Ver onu mənə. Gördünüz, toz şəklində oldu. İndi sonra bunu hazırlaşdırılmış bu qatılığı tök. Hamısını töküm? Yox, elə tök biraz qalsın. Birdən çox suyuq olardı. Sonra biz onu toplar şəklində hazırlaya bilmərik. Tök. Saxla. İndi onu qaşıqla qarışdır. Qaşıq bununla? Hə, qarışdır. Xəmir kimi olmalıdır da. Uşaqları qatı olmalıdır ki biz onları top kimi hazırlayabiliriz. Evet arkadaşlar. Karıştırıyoruz. Məncə yenə əlavə etmək lazım olacaq, hə? Çox quru oldu. Gəl bunu da tökək. Hamısını tök. Ya bu da getdi. Bəlkə bu da bəs eləməz. Onlar olmasa süd əlavə eləyəcək də, ona görə südü. Amma birdən bir hamısını etsək çox cıvıq olar. Cıvıq da olmağını istəmirik. Mən yardım edim mi sənə? Evet, tadına bax. Burada bir dənə 2 rəng peçeni saxlayıb səni. Abo, mən yenə sos. Al, süd tök içinə. Hamısı tök. Yox, birazını tök. Hə, saxla. İndi yenə qarışdıraq. Ay Allah'ım sana qurbanım. Bari bunu düzgün eləyək. Nə olub ki, nə hepsi eləmişik ki, indiyə qədər. Yəni İndiyə qədər pişirdiyimiz hepsi ləzzətlidir. Dostlar, bir də mamam tort eləmişdi. Yəni onun dadı mən şey oxşatdım. Bizim getdiyimiz zavtraq yerində tortla o tort. Səhər yeməyi yediyimiz yerdəki olan tortun dadına oxşuyurdu. Bəli, o reseptlər hamısı eynidir də. Hər əldən də biraz da bu əllərində dadı qarışdı. İndi oradakı
Fərqli bir dad olur. Toplarını eləyirik, şokolad toplarını. Biz anne kız çocuklar ne zaman darıqsaq, eləmə sıvı olur. Ne zaman darıqsaq bir şey çıxardırıq, bir şey pişiririk. Sonra evdə nəyimsə yoxsa, sonra qatır marketə çatmayan şeyləri alır başlayırıq. Anne ben biraz cıvık koyma. İndi biraz da mən onu yoğurum. Biraz da babam qarşısın. Belədir, biraz da mən qarışdırım. Uşaqlar, kakao gözümüzün qabağında qalıb, yadımızdan çıxıb buna qatmaz. Çünki peçenyemiz zaten kakaolu idi, hə? Bəlkə heç qatmayaq kakaonu. Kaçmadı. Arkadaşlar hatta reseptinde biz gördüğümüz hiç sade peçenyeydi. De o ağ peçenya idi, kakao qatdı ki şokolad olsun. Bizim peçenyemiz zaten kakaoludur. Bəlkə birazcık qataq dadı dəyişsin. Getirin. Birazcık Ben katalım. karıştırayım. Azıcık. Ben karıştırayım. Bunu üstünü sonra da... Hamsın tök. Yox, biraz acılı olsun. Yaxşı, tökək. Tökəlim. Sonra deyə tökəlim. Tökəlim, bakalım dadı necə olacaq. Amma peçenyanı bu dəfə biz kakaolu almışdıq deyə Çok desen katı olacak. karışdıralım. Biz bunu karışdıralım. Hazırlayalım. Geliyoruz. Rengine bakın. Yo, bu hara bişmir ki. Uşaqlar, hazırsınız. Baxın. Biz belə hazırladıq. Ben Yalnız paylaşırayım ve ellerimi yiyeyim. sonaya bax, çox ləzzətlidir. Çox. Kakaonun hamısını tökdük, gördüyünüz. Dedik ki, o kakao olmasa, yəqin ki, Şokolad tadı şokolad dadı verməz. vermez. Onun Eləyirəm. üçün böyle şokoladlar hazırladıq, amma çox ləzzətlidir də, çox. Əgər siz biraz daha şirin istəyirsinizsə, 2 xörək qaşığını dolu tökərsiniz. Mən az tökdüm. Biz çox belə şirinliyi sevmirik deyə. Amma çox qəşəngdir, çox ləzzətlidir. Sonanı da əlinin yalamağından görərdiniz yani. Bazılarını böyle şekerlerli Çikolata. oldu. Bazıları da böyle yıldızlı oldu. Gidiyor. Anne gidiyor. Lan gitme. Koy da bir yerde kalsın. Hara Bunu gedir? koyuyorum. Koy bura koy. Yine bura koy. Hiç ne olmaz. Gördüğünüz gibi bitiyor. Biz deyirdik ki çok ay sonra bəlkə böyük elədik biz. Elədiklərimizi çox böyük elədik. Mama. O sonrakiləri balaca elə, minik elə. Annemin sayesinde böyle. Minik elə. Yaxşı. Axırda yalayarsan da indi əlini burada onunla gerek biz yeyək. Ben elimin içine indim. Barmaqlarını da yalayırsan ha. Sonra götürəndə də harandan götürürsən? Elimin içine. Qıtar. Az batır ki hamısını görsün də. Çox qalıb Ay burada. parıldaydı. Hə, biraz minik elə say çox çıxsın. Hələ birinin ikisini yeyəndə bitəcək. Ay bak size okşuyor. Yıldız gibi parıldıyorsunuz. Size okşuyor. Böyle bir resept. Çok kolay. Evinizə qonaq mı gəlir 2 dəqiqəyə? Bunu hazırlaya bilərsiniz. Ürəyiniz şirniyyat mı istədi? Sadəcə peçenya, evdə olan şeylərdən qatırsınız. Böyle bir çikolata çıxır. Bunu minik də eləyə bilərsiniz. Kiçik də alınır. Bir də istəsəniz üstünə bizim kimi belə renkli konfetlərə batırmazsınız. Kakosa bulaya bilərsiniz. Renkli kakosları da edə bilərsiniz. Hər şeydən bir şey yaratmaq olar. Məsələn, kakaoya da bulaya bilərsiniz. Onda trüflü dadı verəcək. Bir dəfə el eləyərik. Kakaoya da şey Bunu basarıq. çok eləmişim. Daha çok hoşlayıram da bunu. Bayılıyorum. Bayılıyorum bunu. Hələ bu xaladenikdə 1-2 saat qalacaq. Sonra tam belə özünü tutacaq. Biraz bərkiyəcək. Peçenya, o yağı, südü belə canına Ben çəkəcək. istemiyorum. Ben indi geleceğim bir tane. Canına çəkəndən sonra çox qəşəng olacaq. Ama aynen buna batırın bir tanesini. Nə? Buna. Elə də nə? Her tarafı değil. Bunda. Hətta axıra yaxındır. Dibində qalanı da sıyıraq. Daha axırıncıyı da batırıq, o konfet qalmasın. Sonra çünki əriyirlər. Böyle. Çok lezzetli bir şey yaptık. Sen neyle onu her yerine batırdın? Bir tanesini de ben yedim. Bunu ben yedim. Tamam. Böyle bir şey. Temiz yığ. Koy hiç kalmasın heyifte. Bunu düşünün. Soyuq havalarda gəlirsiniz evə, atırsınız bununla, daha doğrusu çayınızı qoyursunuz, çayınız qaynayır. Bir stəkan çay, bir dənə də bundan götürürsünüz. Bilirsiniz nə gedir. Bence Hindistan cevizi daha güzel vardı ama biz Hindistan cevizinden çok da tadını hoşlamıyorum diye. Hindistan cevizi bəzi marketlərdə, dükanlarda çox qalır. Yox, çox qalır. Çox qalanda da köhnə fason dad verir.
Mən o dadı sevmirəm. Elə bil bütün şirniyyatın dadını o dad öldürür. Bilmirəm hər kəs hiss edirmi? Kakos qırıntıları, o macı köhnələnəndə dad verir. Ona görə orada var idi, amma sadəcə güvənmədim ki, yeni olduğuna inanmadım, almadım. Çünki hər gedəndə o... Yox, onu deyiləm. Əlindəkini elə. Hə, əlindəkini deyirəm. Ona görə şeydir, almadıq. Dedik ki, bizdə böyle bir şey dəlim. Gələn dəfə başqa bir yerdən yeni kakos qırıntıları alarıq. Hə, sonra? Gələn dəfə həm kakoslu eləyərik, həm də kakaolu eləyərik, trüfle dadında. Fərqli bir şeydir, onu da eləyərik. Amma onu məncə başqa bir reseptlə edərik, hə? Başqa bir reseptlə edərik, o da məncə maraqlı olacaq. Hazır? Çocuklar bu kadar. Biz indi bunları aparıb qoyacaq soyuducuya. Soyuducu da qalsın. Biraz yeyə bilərəm. İndi keçirik o birisinə də. İndi keçək. Xəmirimiz artıq şişmiş olar. İndi hər şeyimizi hazırlayaq. Uşaqlar bilmirdi pizzadır. İndi yox, mən başda demişdim. İndi başlanğıcında belə xəmirimiz hazırdır. Sən yay. Belə də pizzanın içliyini biz qatdıq. Hər şey içinə qatdıq. Deməli bunun içində var kalbasa, istədiyiniz kalbasanı seçə bilərsiniz. Pomidor, biber, Holland pendiri, biraz mayonez, biraz ketçup, biraz da tomat və baharatlar. Bizdə uşaqlar nə sevirsə onu qatırıq. Əlavə sevmədiyi şeyləri qatmırıq. Gördüyünüz kimi Sona xanım iş başındadır. İndi biz hazırlayırıq mini pizzalarımızı. Dostlar, siz hardan? Bu vaxtda bəs yoxsa biraz? Yox, hələ böyük yayılacaq. Dostlar, sizə bir şey deyəcəm. Sonanın iş gördüyü yəni suratından bəlli olmalı. Sona işini bitirsin uşaqlar. Dostlar, sizə bir şey deyəcəm. Mən sizin xəmli yoğurmağı hardan biləm. Mən dəfə şey eləmişəm. Kətə. Kətə. Kətə pişirib. Yox. Biz Yediyə koalada. Hərdə kətədir. Qutab, kətə, hərə bir cürə deyir. Türklər gözləmə deyirlər. Sonanın gözləmə videosu hardasa olmalıdır YouTube'da. Short videoların arasında olmasa bile paylaşaram. Bir 2 yıl bundan qabaq olardı. Sonra gözləmə pişirmişdim. Bu neçə yaşın var? Minik. 6 yaşın. 5 yaşın olardı, 6 olardı. Hə, olar. İndi biz bunu yayaq. Minik pizzalarımızı hazır eləyək. Üstlərini düzəldək. Minik pizzadır. Hə, yox, onu kəsəcək də. Kolay pizzaya qatırıq, yəni əllə yaymaq, nə etmək yox. Minik kolaya qatırıq. Yəni ən çox ana pizzası gözəldir. Marketdəkiləri al. Kəsirik Sona xanım, kəsirik. Bizdə uşaqlar çox qalın sevmirlər pizzanın xəmirini. Biraz bu kənardan gətir də qızım da. Pizzanın xəmirini çox da qalın sevmirlər. Ona görə biz incə edirik. Pişəndə də zaten onlar biraz şişəcəklər. Hasan getsən yaz. Böyle uşaqlar bizim masamızı böyle yumru yaptık. Burada da bir tane yorğun Sona var. Şimdi üstlerine hazırlığımızı görüp pizzamızı atırıq bişməyə. Yəqin ki neçədə nə çıxar? Yemək sevgi. 6-7 dənə pizza daha çıxar, qalanlarını pizza Dostlar, edəcək. yemək sevgisini görürsən, xəstə durub yemək eləmişəm. Yəni hasta Sona grip olub, grip olsa belə də yeməyə davam edir. Səsimizdən də görürsünüz ki, artıq yorğunluq hissi basır bizi. Sizə çox asan gəlir, orada qısa görürsünüz, amma bunlar hamısı etap Dostlar, yorur yəni siz elə qısa eləmirsiniz, yəni mən də bunu eləyirəm, nə var ki deyirsiniz. Amma onu hazırla, kamera arkasını çəkmək lazım, kamera arkasını. Kim nə eləyir, onda içinə nə onda qismət var. Bəli. Ruzunu verən yəni, Allah. Ruzu verən Allahdır. Yəni kim nə eləsə onda ruzu var. Pidenin kolay bir tarifi var. Mən heç baxın dostlar, özünüz pide alıb yeyirsiniz. Daha bahaya gəlir. Bilirsiniz niyə? Hər şeyin gözəli evdə hazırlanan. Onu məsələn üçün alanlar var 20 manat, alanlar var 40 manat, alanlar var 100 manat. 100 manat abartdırmadıq. 30'dan 20'den şey olmaz. Bak. Biz devam ediyoruz dostlar. Ben çöl pizzası yemişim. Çöl pizzası yemişim. Pides de yemişim. Hiç hoşlamamışım. Ama bunu anamın çok hoşlayacağıma %100 eminim. Arkadaşlar gördüğünüz gibi hazırladığımız bugün bundan ibaret oldu. Bunun tadına baktım o kadar. Böyle pizzamız çıktı. Böyle pidemiz çıktı. Sosisli, pendirli. Bir de bu şirniyyatlarımız çıktı. Yiyebilirim. Gəl sağollaşaq sonra oturaq yeyək. Deməli, uşaqlar, bugünlük də bizdən bu qədər. Biz çox yorulduq.
Yenə də hələ yuvası qablarımız qalıb nə qədər. Ben gittim. Sonra qabı yumaq deyəndə qaçdı. Baba. Son bir partiyada içində bişən var. Hələ gördüyünüz kimi xeyli çıxdı. Hardasa kilo yarım unla elədim bütün bunları. Bütün dediyim pizzana fidə nəzər tuturam. Bir şeydə, bir partiyada içində bişir. Uşaqlar, siz də bizə dəstək olmaq üçün bizim videolarımızı like edin. Bizə abunə olmayanlar varsa abunə olun. Çünki bizim short videolarımıza falan, nə bilim, videolarımıza baxış çox gəlir, amma takipçi çox az saydadır. Çox xahiş edirik. Bu videoya baxan kim baxdısa həməncə abunə olsunlar. Allah Allah, başkaları kanalını kıskanıyor. Evet. Böyle biz sizler için böyle bir video hazırladık. İstədik ki hazırladığımız videoda sizler nəsə götürərsiniz, öyrənərsiniz. İndi edərsiniz, etməzsiniz, özünüz bilərsiniz. Göz haqqınızı halal edin. Bugünlük də böyle. Hələlik. Helal.